Ağdaşın Leki qəsəbəsində avtomobil qəzası olub. Redaktor az xəbər verir ki, hadisə nəticəsində bir ailənin 5 üzvü 1998-ci il təvəllüdlü Məmmədyarova Reyhan, 2001-ci il təvəllüdlü Məmmədyarova Yağmur, 1953-cü il təvəllüdlü Məmmədyarova Zemfra, 2009-cu il təvəllüdlü İsmiyeva Sevinç, 2017-ci il təvəllüdlü Məmmədyarov Oktay müxtəlif dərəcəli bədən xəsarətləri ilə rayon mərkəzi xəstəxanasına yerləşdirilib. Hazırda onların vəziyyətləri orta ağır müşahidə altında saxlanılır. Faktla bağlı araşdırma aparılır.